biz bu torpaqlarımızı almalıyıq. Ya geç ya tez. Mən də getməsəm, mənim iş yoldaşlarım da getməsə kim gedəcək? Sabah bizim nəsillərimiz böyüyür, uşağım var, oğlum var. O gedəcək. Onlara getməmək üçün biz getməliyik. Biz gedib vətəni, yəni torpaqlarımızı götürməliyik. Dedim Ramiz, axı qorxuludur biraz. Dedi, heç bir şey qorxulu yoxdur burada. Haçansa bu olmalıydı. O həmişə o sözü deyirdi. Biz də həmişə gedəndə deyirdi Ramiz, sağ salamat, ehtiyatlı ol. Yəni sənin də ailən var burada evdə, gözləyirlər. Dedi, başa düşürəm, amma mən iş adamıyam. Siz buna barışmalısınız. Hər gedəndə deyirdi, ehtiyatlı olun, özünüzdən müğayyət olun, hər şey ola bilər. Yəni hər şeyə hazır olun, hər şeyə. Hər dəqiqə nəsə ola bilər. Sitarə xanım düşmənə 28 ildir acı çəkdirən xüsusi təyinatlı qüvvələrin komandir mavini polkovnik leytenant Şəhid Ramiz Cəfərovun həyat yoldaşıdır. İndi o kədərlə qürurun vəhdət təşkil etdiyi hissləri yaşayır. Çünki Ramiz Cəfərov 2-ci Qarabağ müharibəsində Şuşa uğrunda gedən döyüşlərdə iştirak edərək qəhrəmancasına şəhid olub. Şəhidimizin vətənə 5 övladı yadigar qalıb. Bu uşaqların isə indi tək məqsədi var. Qəhrəman atalarının böyük arzularının yerinə yetirmək. Neçə ildir getsən idmana? 3 ildir. Heç yarışlarda olmuşsan? Hə, çox. Neçənci yer? 8-dən birinci yerim var. Maşallah. 2-dən 2-yim, 6-dən 3-üm. Aha. Bəs sənin məqsədin nədir? Çempion olmaq. Kimin arzusudur bu? Sənin yoxsa? Atamın. Ən çox istəyirdi ki, mən prokuror olum, amma mənim arzum hərbiçi olmaq idi. Prosto mənə qoymurdu onu hərbiçi olmağa. Deyirdi ki, prokuror ol, əmin kimi. Mən də çalışacağım, onun arzusunu yerinə yetirim. Əslən masallıdan olan Ramiz Cəfərovun adı düşmənə yaxşı məlum idi. Onun yaxın qohumu Fərrux Cəfərov deyir ki, 28 il qüsursuz xidmət edən Ramiz Cəfərov təcrübəli zabit olub. Hərbiçi olmaq isə uşaqlıqdan qarşısına qoyduğu tək məqsəd idi. Ailə canlı olan idi. Vətənə çox bağlı idi. Yəni, nəsə qabağına bir məqsəd qoyursa, ona çatmalı idi. Çatdı da, arzusunu Allah onu çatdırdı. Torpaqları işğaldan azad olunmasını çox arzulayırdı. Hər adama da şəhidlik zirvəsinə ucalmaq qismət olmur. Deməli, onun qismətində var imiş. Bu günləri bizə yaşadan Ramiz qardaşımızdır. Bu sevinci, tüm şəhidlərimizdir. Allah cəmi şəhidləri rəhmət eləsin. Arzusu o idi ki, vətəni azad görsün, düşməndən torpaqları azad eləsin. Arzusunu da çatdı, şəhidlik zirvəsinə ucaldı. Cəbhə bölgəsində qəhrəmancasına şəhid olan Ramiz Cəfərov 2-ci fəxri xiyabanda dəfin olunub.